Salam dəyərli izləyicilər, Bakı TV kanalı izləyiciləri, yenidən Nərimanov rayonu Əliyar Əliyev küçəsi 16 mərtəbəli binanın 10-cu mərtəbəsində 73 kvadrat 2 otaqdan 3 otağa düzəlmə lüks, tam əşyalı, texnikalı, hər bir avadanlıq qoyulmuş mənzilin satışı başladı. Deməli, yerləşir buradan Nərimanov metrosuna 7-8 dəqiqə piyada məsafədə, Heydər Əliyev prospektində tam çıxış var. Gözəl kompleksdə, yeraltı parkinqi, həyətdə tamamlanma işləri gedir. Hələ bilmirik nə olacaq. Tam hazırlanıb həyətdə. Gözəl bir kompleksdir. Daş yunu izolyasiya, hər bir şey qaydasındadır. Və qaydaq mənzilimizə. Qonaq otağından başladım sizə. Bütün yumşaq dəstlər və texnika quraşdırılıb və qarşısında mətbəxi. Mətbəx isə tam şüşə qapılarla bağlanır. Və iyi qoxu qonaq otağına gəlmir. Qarşısında da pəncərəsi. Gəlin mətbəxdən danışım sizə. Sonra qaydaq qonaq otağını tam göstərəcəm. Yerlər qranit, isti döşəmə, Vestel soyuducu, Bosch markalı qabüyan, qaz peti, aspirator, ikili moyka, üstü tökmə mərmər və Beko markalı paltaryan qoyulub hamısı ideal şəkildə Bosch markalı da sobalardan istifadə olunub. Mənzildə işlənən bütün ümumiyyətlə təmir və texnika, hər şey brend markalara məxsusdur. Tavana kimi mətbəx mebeli yığılıb, qarşısında pəncərəsi və jalüz pərdə ilə örtülüb. Qonaq otağı, zəhmət olmasa bu tərəfdən göstərək. Yumşaq dəstlər tam qoyulub, qarşısında jurnalini, Samsung markalı, böyük ölçülü televizor, arxası mərmər effektli Venesiya boyası və daraq işləmələr. Patlok işləmələrimizdə var. Spot, gizli işıq, rüsturlar və gözəl buralardan istifadə olunub və yumşaq dəstlərin arxası mərmər effektli Venesiya boyası, daraq və güzgü işləmələr daha da mənzilimizi işıqlı göstərir. Burada belə bir 5 nəfərlik yumru masamız var və daraq işləmələr, Venesiya boyaları burada da mənzilimizin təmirin dizaynını tamamlayıb və gözəl tablolarımız, buralarımız hər şey qaydasındadır. Maşın kraskası ilə işlənmiş qapılar, maqnit ruçkalar və xol hissəsi. Xol hissəsində lazer kəsim qranitlərdir, pollar, isti pol. Giriş qapısını göstərək, bir proyekti göstərəm. Giriş qapısı, qonaq otağını gördünüz. 2 yataq otağı və ümumi sanitar qovşağı. Biri uşaq yataq otağıdır, biri valideyn otağı. Və giriş qapısının həmən yanında qramofon sistemi, elektrik xətləri burada cəmlənib. Patlok işləmələrimizdə var. Lüstr, gizli işıq, spotlar, üzbəüz dirisuarımız yanıb, açarlıq kimi də istifadə edə bilərsiniz. Bəzi dirisuarlarda bu şkaflar yoxdur. Bunu açarlıq kimi də istifadə edə bilərsiniz. Arxası yenə də mərmər effektli Venesiya boyası, daraq işləmələr və gizli led işıqlardan istifadə olunub. Sol tərəfdə oturub ayaqqabılarınızı soyunmağa yer və altı şkaflardır ayaqqabılarınızı qoymağa. Və qardırob mebeli tam divar boyu patoloka kimi yığılıb və içi dərin, geniş istifadə olunasıdır. Gəlin uşaq yataq otağına. İkili kravatdan istifadə olunub, yumşaq dəstlər, arxası parça işləmələr, orta güzgü işləmə və ortada tumba. Twistentin yeri eyni qaydada, eyni dizaynda parça işləmə, televizor Samsung markalı qoyulub. Bütün otaqlarda Aux markalı kondisionerlərimiz var və buradan eyvana çıxışımız var. Belə də bir make-up'ımız qoyulub burada. Və mənzildə işlənən bütün elektrik qutuları hamısı orijinal Panasonic. Zəhmət olmasa şkaflarımız da görsənsin. Struyni divarçı qardırob mebelindən istifadə olunub. Yenə də yanları paltarlar üçün, ortası deməli açıq, güzgülü led işıqlardan istifadə olunub. Gəlin davam eləyək. Ümumi sanitar qovşağı, gəlin bunu mən sizə göstərim. Deməli, daxil olan kimi üzbəüz moydadır, güzgü, divarçı, unitaz, qurutusu sağ tərəfdə, divarçı belə bir rəflərdən istifadə olunub, led işıqlarla çox gözəl görsənir və duşqabın hissə, fərqli teksturada qranitlər, buranda polları isti poldur. Divarçı, duş aksesuarları, patlok işləmələrimizdə var. Spot, gizli işıq və havalandırma sistemi. Çox gözəl, kompakt və səliqəli bir hamam otağı çıxıb. Hər şey qaydasındadır.
və daxil oların valideyn otağına. Əsas yataq otağı buradır. Yumşaq dəstlər tam quraşdırılıb, üzbəüz yenə Samsung markalı televizor, tumbalar, arxası parça işləmələr, gözəl buralarla eyni dizaynda lüstr, patlok işləmələrimizdə var. Spot, gizli işıq, lüstrlar. Gəlin bir eyvanımızı da göstərək. Geniş eyvanımız qalıb burada. Kombi aparatı, qaz sayğacı və istipolların kollektor sistemi eyvanımızda qurulub və belə deyim, bina tam yaşayışlıdır. Qaz, su, işıqda daimidir. İsti sistemimizdə kombidir. Buradan da böyük, geniş patoloqa kimi deməli, divarçı, qardrob mebelimiz yığılıb, üzbəüz make-up, yenə də televizoru bir də göstərək, o tərəfdən yaxşı görsənməmişdi və belə 73 kvadrat 10-cu mərtəbədə kompakt və tam gözəl yeni ailə üçün gözəl bir mənzilimiz və brend materiallarla təmir olunmuş gözəl bir mənzilimiz satışdadır. Bu mənzilin start olaraq qiyməti 365 min manatdır. Real alıcılara gözəl də endirim olacaq. Gəlin ev sahibi ilə sizi görüşdürüm. Növbət çəkilişlərdə görüşərik. Sağ olun.